Hoş geldiniz. Nedesiniz? Hoş geldiniz. Bugün karşınızda E-Sıraf bir videosuyla karşınızdayız. Hazırsanız da başlayalım. Hazırım. İç sorumuz gelir. Birinin arkasında danışandayız. Sunumunu bırakın. Bilirdim beni. Şüphelenmiş mi? Bilirdim ama daha dejavu yaşadı. Birinci sahabeyle hapis verecek. Sunum sana hapis. Dejavu mu? Bir defa mektep daha da 10. sınıfıydı. Ben arkasında danışanda. Arkadaşı kapıdan girmiştim. Girmiştim. Ondan sonra yani çok da yandırmadı. Devam edildi. Başka bir danışır kimi olurmuş kimi. Ondan sonra bir şey olmadı. Yani. Ondan sonra hiç almıştım. Söylesin size bir şey olmuş. Her oldu olmaz. Başka kime daha veremezdi ya? Ben de bir direkt zorunda o yüzden danışırdım. Bir de gördüm. Ben de direkt zorunda o kadar yani çok pis oldum. Kapı sonlarında evde yokmuş kimi selamsız mı? Ooo. İşte polo gaz bulduyuz falan. İşte polo gaz bulduyuz falan. Karşıda da. Senin verdiğimiz konu akçelendi. Mesaj bildim oyuna. Kim gelmişti? Şokolu. Mesela ben bu oyuncuları yapıyorum. Tansı böyle. Mesela şu mamacı ve zenciri menteç olanda ki Fransız gelecekti karşıla. Ben de kaydım kapı çaldılar ama yokmuş ki merkez değilim. Sonra mama dedi ki ölmedi de şu mama. Mamam da bakıyor. Ne bak soru gelir. Hiç yumruk yumruğa veya sat sasa dava etmişsen mi? Yok. Yumruk yumruğa olmuyor ama ilk sınıfta okuyanda onun acım geldi o halinde. Mesela mənə ilişdi, mənə götürmüş dolçıqdan olan. Vəziyyət necə deyilmiş? Mənimdə gəlir, şikayət eləmişdim, oğlanı çatlasıqdan. Nə oldu ki, öbür saxıcı dəfə oğlanı? Mən yetinci ilə görürəm. Hamısı bu yerlə bir almışdın? 8-ci, 9-cu sinifdə yolda görəndə klasikdir də, kimsə tərəfindən narahat olma. Sadəcə ömrümdə ilk dəfə idi ki, məsələn, yumruq atırdım və arxamı dönüb görmədən üzünü belə xatırlamadım, belə aparkat kimi şey atdım yəni. Uşaq yerdəydim. Mehdi buyur. Məktəbdə elə oğlana alma turla vurmuşdum. Belə də davranmaq gəlir. Növbəti sual gəlir. Bu tələbələrə uyğundur. Atomun pul qabında və ya cibindən gizlə pul götürmüsən mi? Hər tələbəyə pul lazımdır. Burada hamı dürüstdür, bir mən... Götürmüşəm. Necə olub? Məsəl üçün deyirəm ki, papa, bəs 5-li götürəcəm. Ola bilər ki, bəlkə alıqdıq götürəm deyəm, 15 götürdüyüm də olub məsələn. O da heç də demir. Mən də götürmüşəm, arada 1-2 mal yəni, çox yox. Tansu, sən tələbəsən də. Bəli. Stipendiya alasan mı? Xeyr. Növbədə sual gəlir, biraz ciddiləşək. Ən yaxın dostuna heç aşıq olmuşsan mı? Ən yaxın dostumuz oğlandı, sən necə olmuşsan? Bu hafizə şübhəndir. Ben sana yapayım. Aşık olarsan. En yakın dostum kız oldu. Yani ben neyse olur bende. 10 kesi oldu. 10 kesi oldu. 10 kesi oldu. 10 kesi oldu. Ben de olmuyor. Biraz daha sual iğrençleştirerek. Hiç sen birine bir ortamda olanda, burnunu karşılığında hiç sen tuturlar. Değil, ne iğrenç değil. Ama yapacaksın, al ki tutan olmuyor. Ben sadece... Ben orada belirli yapıştan oldum ben. Şimdi size layık edeceğim. İnstagramda heç fake hesab açıb, biriyle məzələnmişsiniz. Məzələnmişsiniz. 6 dənə hesabımız var. Hazırda yəni. Məzələn açıb. Bütün hesabları eyni adda insanlar takip edir. Ama kısa bilmərsən, bax, bu fake. Rekord faizdədir. Mənə bir ustancı yoxdur, bu kadar fake hesablarla. Bir daha pul mövzusuna qayda, cavablamayalıdır. Kimsə səndən pul istəyəndə, olduğu halda yoxdur demirsən mi? Hər zaman. O qədər. O qədər olub yəni. Məsələn, bir nümunə deyim. Nümunə deyim bir dənə məsələn. Bir çox da kəsib edəyəndə o çizim dedik qaldırıqda. Bax, həmin vəziyyətdə. Demişəm, yoxdur məsələn. Asi, o keçən moment. Onda belə bir sual edeyim sizə. Evə gələn qonağa su aparanda heç üstündə içmisiniz? Görmüşəm də. Sudan çayda sən verdin. Zəhəm deyək normaldan artıq doldurulur ki, özüm üçün. Mən özümdə bir ançı cavabı sınırlıyım. Allah xeyir məsəl. Hər birinizin cavabı üçün verdiyi cavabı sizə təşəkkür edirik. Xoş və səmimi bir söhbət oldu. Növbəti ehtiyac videosunda görüşmək ümidi ilə hər biriniz sağ olun. Kanal